bütün klinikaların komersiya məqsədləri ilə bərabər bir sosial məsuliyyətləri də var. Və bu sosial məsuliyyət təkcə dövlət qurumlarına aid deyil. Özəl təşkilatların hər birinin götürməli olduğu öhdəlik var. Bu öhdəliyin tərkib hissəsi də tibbi maarifləndirmə, sağlamlığın, sağlam həyat tərzinin və pis vərdişlərin əksinə olan təbliğat işinin qurulmasıdır. Təəssüf ki, bizim bir çox özəl tibb ocaqları baha qiymətlərindən, yüksək qiymətlərindən xidmət göstərən tibb ocaqları bax bu sosial məsuliyyət düzgün anlamırlar. Sosial məsuliyyət həm də tibb ocaqlarının vətəndaşla, insanla səmimi münasibətidir, körpüsüdür, ona yardım etmək istəyinin göstəricisidir. Amma təəssüf ki, tibb ocaqlarının bir çoxu, hamısını təbii ki demək olmaz, bir çoxu sadəcə olaraq insanların pulunu maksimum onun əlindən almaq, onun başına oyun açıb və belə deyək də sağaltmaq əvəzinə bütün mümkün vasitələrini sonuna qədər alıb buraxmaq imici yaradır. Çox təəssüf ki, var və bu bizim cəmiyyətdə təkcə söz-söhbət səviyyəsindir, bu məsələ mətbuata da çıxır və açıq deyək ki, bu tipli klinikalar cəmiyyətdə fikri də dəyişdirir, yerli həkimlərə inamsızlıq yaradır, bütün klinik müəssisələrə inamsızlıq yaradır və s. bu siyahını uzatmaq olar. Demək, sosial layihələrdə iştirak çox vacibdir. Demək, insanların anladığı dildə, oxuduğu dildə, bildiyi, dinlədiyi, gördüyü bütün vasitələrdə istifadə edib onların yanında olmağı hiss elətdirmək lazımdır. Bax, bu da artıq həkimlərin yox, tibb təşkilatçılarının, səhiyyə ocaqlarının üzərinə düşən vəzifədir. Harada ki boşluq buraxacaqsınız, harada ki bir boş yer qalacaqdır, onu mütləq bir işini bilməyən qeyri-peşəkar, amma özünü sübut eləmək istəyən adam çox yaxşı üsulla gəlib tutacaq, hakim olacaq və çox şeyi də əldə eləyəcəkdir. Özünüz bu boşluğu meydanı yaradırsınız və sonra da özünüz də gələcəkdə də bunun fəsadlarını yaşayacaqsınız. Görüşərik.